Əsl cavan malı, əsl ekonom. Belə ailəvi maşın sürmək üçün ürəyin istəyən kimi bir Kia Rio çıxıb da bazara. Gəl görək, gəl. Gəl səni verənə şükür. Maşın sahibi sanki elə bir dilsiz ağızsız adamdır. Deyirəm sənə quzu kəsim. İmkan daxilində. Sən bu boyda maşın sürürsən, idarə eləyirsən, pullarını xərcləmisən. Nə qədər xərcləmisən gözəl insan? 4500-ə yaxın pul qoydum. Ay maşallah. Maşının da qiyməti demək olar heç nə də bir vaz qiymətinə satışa çıxıb. Əyləşirəm, xeyirli olsun. Sağ ol. Yəni göstər yaxından. Belə bir sükanla sən Kia Rio sürəcəksən. Bax da bax. Əsl avtoş stilli Kia Rio girib bazara. Sürətlər qutusu, mexanika, 5 pilləli. Soruşaq görək maşın sahibi sonuncu işləri nə olub maşının, yəni nə görüb? Saşka ferodur dəyişilib, yağı təzə dəyişilib, karovkanın yağıdır, motorun yağıdır, nakladkalar təzə dəyişilib, amortizatorlar təzə dəyişilib. Alan adam nə edəcək? Heç bir şey. Gəlirsən, nə qədər pulla gəlsin alıcı? 10500 deyirəm. 10.500. Biri var ki, gedib alacaqsınız 8000, 8500 canınızla əlləşəcəksiniz. Maşın sahibi deyir ki, 1.4 motordur. Ekonom, tam ekonom. Bax belə bir dövrün tələbatı, üzərində də nömrə verilir, Bəli, bəli. verilir. Salamat inşallah. Alıcı alsın, aparsın, sürsün. Buraxılış 2006-dır. Yəni bundan artıq nəsə, yəni pedallarına qədər avtomobilin görürük, dəyişilib. Yəni 4000 manat da az pul deyil, yəni zarafat deyil, üzərinə disk alıb qoyub. Diski, təkər, Şinlər hamısı təzə, təzə. hamısı yerində. Əsl cavan malı Kia Rio-dur. Bax və əgər istəyirsənsə yaz, yəni necə maşındır, sən bəyəndinsə. Maşın sahibi əlaqə nömrəsi qeyd eləsin. 055 896 94 47. Maşına baxmaq olar harda? Savxoz romanında. Savxoz romanında gəlsin, alıcı baxsın. İnşallah. Barter təklifi varsa deyək. Yox. Barter yox. Nağd pulla gəlirsiniz, isti pulla, Allahın izni ilə və gedək maşının önünə zəhmət olmasa. Və güzgülərdə də görürük dəyişiklik olunub. 4000 manat az pul deyil. Yəni kişinin oğlu bilmirəm subaydı yoxsa necə? Evliyəm, evli. Evlisən. Sənə kim icazə verdi o pulları xərclədin? Allah sənin cibinə min bərəkət versin, ürəyinə görə versin. Çox sağ Əsas ol. nədir? Maşın tam hazır. Otur sür maşın arzu eləyənlər gəlsin. Yekun qiymət 10500. Amma yerində, yerində bax belə gəl, canlı ustanı gətir qapıda bax, götür apar. Yəni bez problem maşındır. Olsa da əlavə xərci onda pulundan çıxır. Bəli, bəli. Cavabdehdir maşından. Kim istəyirsə mütləq əlaqə saxlasın.